Ucar'da ev yanıb. Bəli, Ucar'da fərdi yaşayış evi yanıb. APA'nın yerli bürosunun xəbərinə görə hadisə gecə saatlarında rayonun Qazıyan kəndində qeydə alınıb. Rayon sakini 1965-ci il təvəllüdlü Qədir Qocaoğlu Nuriyevə məxsus ümumi sahəsi 400 kvadrat metr olan 6 otaqdan ibarət evdə güclü yangın baş verib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Ucar və Göyçay rayon yangından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yangın zamanı ev əşyaları ilə birlikdə evə bitişi 40 kvadrat metrlik tövlə, 120 kvadrat metrlik artırma və orada olan Mercedes və Vaz 21-15 markalı minik avtomobilləri tamamilə yanıb. Yangının hansı səbəbdən baş verməsi hələ də məlum deyil. Faktla bağlı araşdırma aparılır. 2-15 dəqiqə qalmış. Uşaqlar səs gəldi, düşdülər yerə. Gördülər ki, naves başlayıb yanma. Aşağıda maşınların ikisi də birdən başlamışdı yanma. Pajarlı gec gəldi. Gəlib oputlu, heç bir oputlu olmadan da öyüm də yandı. Öy əsarəti yox idi. Bir saat yarıma gəldilər. Bir saat yarımdan sonra da bax belə bir hadisə oldu. Birinin suyu yox idi. Bir də o putun dərdindən, səhlənkarlıqdan mənim öyüm yandı. Vay Allah, vay Allah. Bax, görürsünüz, hal-hazırdakı görüntüləri bizim əməkdaşımız Samir Cəbiyev çəkib göndərib. Xəbərin olsun komandasının üzvlərindən biridir. Və gördünüz mü, artıq biz başqa bir xəbərdən xəbərdar olduq ki, sən demə, ev yanmaya da bilərmiş. Çünki yangın söndürənlərin deyil, birinin suyu olub. Hər halda şahidin ifadəsini eşidirsiniz. Digər isə təcrübəsiz olduğu üçün insan qışın, üzü qışa gedirik, evsiz, eşiksiz qaldı. Nə deyə bilərik ki, Allah səbir versin və ümid edirəm ki, çox ümid edirəm ki, müvafiq qurumlar bu vətəndaşın dərdinə çarə qılarlar.